Hərdən zamanadan gileylənirəm. Yazıq sənə bala, kir deyirlər. Alışmayan yoxdur, yanmayan yoxdur, gör səsin çıxardır biri deyirlər. Dünya belə gəlir, belə gedibdir. Kim ki qanan çıxır, zilə gedibdir. O başlı bütünlüyü elə gedibdir, hələ də birim bir yer deyil. Adət tənəzzül kimi dindirər, çaşır öz çırağını öz söndürər. Tülkü də pələngə qapaz yendirər, təkər qaydanda geri deyirlər. Əsrlərlə nəhri düzü başladı, müşriksiz bir ölkə hələ yastadı. Ax söz üçün nəsibi tək üstadı, soyuqdılar diridir deyirlər. Yanan olmuyor sürətdəki, baş döyül ürək bu bədəndəki. Mən necə dinliyim eşləndəki, hayal babam əllim, fındığa qartızdan iri deyirlər. Oh,